Salam, hər vaxtınız xeyir, dəyərli müştərilər. Xəzər rayon Binə qəsəbəsi mehriban qonşularda belə bir xudmanı həyəti var. Gördüyünüz kimi evimizin ətrafına rahatçılıqla dönmək olur. Kombi xəttləri çəkilib, kommunallar qaydasında evimiz yerdən kürsülüdür, beşdaş kürsülü. Dəyərli müştərilər. Belə bir otaqlı evimiz satışa çıxıb. Daxil olan kimi solda evimizin xudmanı balaca bir mətbəxi yerləşir. Burada isə evimizin birinci yataq otağı, burada isə evimizin ikinci yataq otağı, gördüyünüz kimi pəncərələr öz həyətinə baxır. Burada evimizin sanitar sanuzel qovşağıdır, dəyərli müştərilər, bütün aksesuarlar qoyulub. Burada isə evimizin qonaq otağıdır. Dəyərli müştərilər, bu evimizin qiyməti 38.500 manatla satışa çıxıb. Qazı, şirin suyu, dövlət suyu var, kombi xəttləri də çəkilib. Bütün kommunallar var, dəyərli müştərilər. Evimizin qiyməti qeyd elədiyim kimi 38.500 manat. Reallığı olsa cüzi endirim olunacaq. Səhifədə nömrəmiz var. Kimin diqqətini çəkdirsə bizimlə əlaqə saxlaya bilər. Allah satana da alana da xeyir versin inşallah.